Müslümanların bir kısmı banyoya girdiğinde çıplak giriyor. Müslüman çıplak bulunmaz. Yatağa çıplak girmez. En azından üstünde bir atlet olur, bir şort olur. Şort ile yıkan. Ama asla çıplak yıkanma. Çünkü seni gözleyen cinler ve şeytanlar vardır. Türkiye'de bir müfti böyle bir fetva irəli sürüb ki, paltarla sinmək lazımdır. Səbəb isə odur ki, cinlər görüb şəhvətə gəlir. Cinlərin şəhvətə gəlməməsi üçün paltarla çıxmışsınız? Yox, gəlsinlər də. Əgər qızdırsa, hə, gəlsin. Onda gəlməsin. Əgər oğlan olsa, yəni orada Azərbaycan maddələri var da, yəni qanunları var ki, paltarla çinmək olar. Bu 333.4-cü maddədir. Yəni bu maddəyə əsaslanıram ki, yəni əgər oğlandırsa cin, paltarla çinsinlər. Qızsa kef eləsinlər. Lan hərəm suallar versin. Nə əlaqə, yəni? O müftüdən soruşur. Müftü, yəni imam da, hə? Adam yəni bu fətva eləyib də, hə? Sağ olsun, valla. Yəni bundan sonra paltarla çiməcəksiniz, ya necə? Yox, nə əlaqə yəni? O çimir ki, əynində yusun o, yəni. Hər evdə fətva verirsə, mən də fətva verirəm. Targovuda mikrofonla fırlanmaq cümat. Paltarla deyəndə ki, turistik nə çimirəm? Paltar demək olmaz ona. Paltarla nə çimir ki, mən? Gəyib çimirəm də hamamda elə paltarla. Valla bizim evdə paltar yön yoxdur, ona görə hərdən çimirəm ki, paltarlar da təmizlənsin, yəni. Olur, o arada olur, yəni, prosto cinləri çox fikirləşmirəm, mən azərselmiş dərsiyəm, yəni sim işlədirəm, ona görə bilmirəm də mən, nə deyim yəni. Xeyr, belə hər dilənə qulaq asaydıq, onda gərək, nə bilim, elə barda lüt gəzərdim, nə bilim, paltarsız gəzərdim. Onlar lüt demir axı, onlar deyir geyin. Onlar deyir geyin, biz mən də onu deyirəm də, hər dediyinə qulaq asaydıq, barda lüt gəzərdik, elə adamlar feminist qrup var, misal üçün. Barda lüt gəzirlər. Onlara nə deyirsən? Pis baxıram. Düzgün deyil də, barda lüt. Eşitmişəm, fətva elə bir şeydir ki, o doğru ola bilər, yalan ola bilər. Doğru olsa əgər, paltarla çiməcəksin? Yox, çiməyəcəm. Mən nə bilim abidin, nə təxil var? Cin bu, mənə nə cinlə? Paltarla çiməkdən gedirəm, normal girirəm. Prosto hər halda cinləri ehtiraslanmaq üçün, yəni onları da. Özüm üçün xüsusi at paltarı saxlayıram ki, yəni onu soyunuram. Yəni, baxma da, yəni, hər şey ola bilərdi. Yəni, burada Azərbaycanda, Mazaxi, İstadiyyəsi, hər bir şey ola bilərdi. Birdən dişi cin cumdu sizin üstünüzdə. Onda heç bir şey, rahat şəkildə onunla çıxaracaq və sonra bir işimizi görəcək. Yəni, bu film olmayacaq, təbii ki, normal bir çıxış olacaq. Və sonrasında görəcəyik ki, yəni, balaca bir cinin uşağı zaten, yəni, bilmirik də, neçə aya qədər davam edəcək. Yəni, belə yaxşıdır, yəni. Çox çətin sualdır. Gələn dəfə çalışaram mən paltarla kimi şəhrətləndirməyib. Yox, məncə bu boş söhbətdir. Mən özü çox religiyoz adamam, amma məncə bu boş söhbətdir. Paltarla çinmək axılsızlıqdır. Nətər çinməcəsində də özü videoyazı axsan, duyuz. Hə, bəlkə özün maşınqaya girəsən, strəlli maşınqaya girəsən. Bir dəfəri, hə? Hə, də. Cinlərə inanmıram. İnanmıram. Bilirsiniz, yəni ki, İslamın təməl kitabı Quran elm beşiyidir, yəni ki, alimlər daimə araşdırırlar, oradan bir-bir çıxır, şedevrinin nələr, bu da sonuncalardan biridir. Mənə elə gəlir ki, çox gedikiblər, haradasa 1400 il, yəni 1400-ün günahların kim yuyacaq, necə yuyacaq, çox çətin məsələdir. Amma mənə elə gəlir ki, hörmətli müftü bir şeyi nəzərdən qaçırdı. Yəni bildiyimiz kimi, insan suyun altına girəndə paltarla, paltar bədənə çox sıx yapışır. Və o daha erotik görsənir. Mənə belə gəlir ki, paltarla çiməndə cinlər daha çox etirasa gələcək ki, çin lüt olanda.